Göz sağlığı, buna mani olan xəstəliklər, onların səbəbləri, aşkarlanması, müalicə üsulları və bu kimi digər suallarınıza həftə içi hər gün saat 13:00-da Medical Media'nın yayımında peşəkar həkimlərimizlə cavab tapacaqsınız. Gözünüzü bizimlə aydınladın. Gözünüz aydın. Medical Media'nın canlı efirindən bu gün də sizi salamlayırıq. Oftalmologiyada keratit xəstəlikləri haqqında danışacaq. Keratit xəstəliyi nədir? Kimlərdə görürük? Müalicəsi varmı? Varsa nədən ibarətdir? Bunu bizə oftalmoloq, cərrah oftalmoloq Sevinç xanım Quliyeva deyəcək. Sevinç xanımı dəvət etmişik. Xoş gəlmişsiniz Sevinç xanım. Çox sağ olun dəvətinizə görə. Salamlayıram mən damınızı. Keratitlər haqqında danışmaq istəyirəm. Keratitlər belə deyə gözün buynuz qişasının xəstəliyidir. İzləyicilər üçün daha aydın olsun deyə belə izah etmək olar. Gözün buynuz qişası gözə rəng verən qüzəhli qişanın önündə yerləşən şəffaf bir təbəqədir və onun zədələnməsi zamanı bu keratit xəstəlikləri əmələ gələ bilər. Bunun ən çox praktikamızda rast gələn növlərindən, keratitlərin növlərindən bakterial keratitləri demək olar. Bakterial keratitlər hansı səbəblərdən əmələ gəlir? Bunlar üçün risk faktorları hansılardır? Risk faktorları əsasən kontakt linza istifadəsi, müxtəlif zədələr, məsəl üçün gözə yağ cisim, toz, dənəciyi, nəsə başqa bir yağ cisim düşməsi nəticəsində ola bilər. Gözdə quruluq xəstəliyi deyilən bir xəstəlik var, quru göz sindromlarında bəli ola bilər. Daha sonra bu göz qapaqlarının qapanması, açıq qalması laqoftalm xəstəliyi zamanı. Yəni deməli göz qapanmadıqda da bu keratitlər baş verə bilər. Daha sonra uzun müddətli xroniki dakretsit yaş kisəsinin iltihabı xəstəlikləri də bu xəstəliyin əmələ gəlməsinə səbəb ola bilər. Müxtəlif mikroorqanizmlər tərəfindən törədilir bakterial keratitlər. Bu mikroorqanizmlər özlərinin virulentliyi fərqlidir, müxtəlifdir və ona görə də zədələnmiş səthə, buynuz qişanın zədələnmiş səthinə yapışaraq orada çoxalma və buynuz qişanın epitel qatının sonrakı qatlarına keçmə qabiliyyətinə malikdirlər. Qatlar haqqında bir balaca informasiya buynuz qişanın tamaşaçıları üçün ki gedişatda xəstəliklər haqqında danışanda qatları ayıracaqsınız. Yəni daha izahlı olsun, zəhmət olmasın. Buynuz qişa 5 qatdan ibarətdir. Birinci ön qat epitel qatıdır, daha sonra Bowman qatıdır. Daha sonra stromadır. Stroma demək olar ki 90%-ni təşkil eləyir. Demək buynuz qişanın daha sonra deməli desimet qatı və endotel qatı. Endotel qatı qüzəhli qişanı arasında maye ilə ayıran qatdır. Həmin o dediyim bakterial keratitlər əmələ gəlməsi üçün əsas birinci qeyd etdiyimiz kimi epitel qatının zədələndiyi vaxtlarda baş verir. İzləyicilər bizi qulaq asırlar. Bunların da sualların ən çox bu kontakt linzaların fəsadı kimi, yəni düzgün istifadə olunmadan yaranan bakterial keratitlər haqqında bir balaca informasiya verin, zəhmət olmasa. Bu kontakt linza istifadəçiləri kontakt linzadan düzgün istifadə etmədikdə, yəni ən çox bu gözlərində kontakt linza ola-ola, deməli dəniz suyunda və yaxud da hovuzlarda üzdükdə və yaxud da duş qəbul etdikdə, gözdə linzalar uzun müddətli qaldıqda, yəni gecə-gündüz qaldıqda, bu buynuz qişanın epitel qatının zədələnməsinə gətirib çıxara bilərlər və bir çox da mikroorqanizmlər üçün bu yaxşı aktiv şərait yaratmış olarlar. Ona görə də istifadə qaydaları haqqında mən daha sonra akantamioba keratiti haqqında danışanda vurğulayacağam. Bəli. Bu xəstəmizdə mən sizə göstərmək istəyərdim. Bu xəstəmizdə deməli laqoftalm nəticəsində buynuz qişanın zədələnməsi və orada deməli keratitin əmələ gəlməsini görürük. İrinli buynuz qişanın irinli xorasıdır. Bu
belə irinli xoralar bu həmin o qeyd etdiyim kimi o mikroorqanizmlərin buynuz qişanın qatlarına keçir, daha dərin qatlarına, burada gördüyünüz kimi stromal qata kimi keçmişdir. Xəstələrin şikayəti nədən olur? Əsas xəstələrin şikayəti ağrıdan və görmənin zəifləməsindən. Bakterial keratitlər onu da qeyd edim ki, görmə üçün ən çox təhlükə yaradan bir xəstəlikdir. Daha gözün itilməsinə qədər gətirib çıxara bilən bir patologiyadır. Keratitin növlərindən asılı olaraq hər keratit növünə özünə məxsus bir şikayətləri var, fəsadları var, müayinə və müalicələri var. Ümumi keratitlərə aid olan şikayətlər xəstə tərəfindən xəstəni nə narahat edir, doktor? Xəstəni narahat edir ağrı, gözdə qızartı, yəni konyuktivan hiperemiyası, bu ağlı qişanın səthini örtən. Deməli, konyuktivan hiperemiyası və görmənin zəifləməsi. Və getdikcə, xəstəlik irəlilədikcə, əlbəttə ki, görmənin pozğunluğu daha da artar. Xəstə daxil olarkən, bu şikayətlərlə daxil olarkən həkimin yanaşması necə olmalıdır? Bizdə ilk öncə, deməli, xəstə şikayətlərini dinlədikdən sonra, yəni anamnez topladıqdan sonra xəstədən mikrobioloji müayinələr aparması üçün buynuz qişadan qaşıntı götürülür, material götürülür və bunlar xüsusi mühitlərdə, ağarlarda əkilməsi üçün laboratoriya verilir. Əlbəttə ki, biz bunun cavabını almazdan öncə, bəzən 10 gün, 1 həftə kimi bəli, bu zaman alar. Bu zamanı gözləsək, əgər xəstəlik daha da inkişaf edir. Ona görə də biz zaman itirməmək üçün ilk öncə geniş spektrli antibiotiklərdən istifadə edirik, antibiotik damcıları təyin edirik və xəstənin vəziyyətini həmin o xoranın özünü aparmağına görə dəyərləndiririk. Yəni, bunun əgər bir neçə gün ərzində müşahidə edirik, əgər bunun çevrəsində kiçilmə varsa, xoranın çevrəsində kiçilmə varsa və qalınlığında bir qədər yoğunluğunda, yəni dayazlaşma varsa, sonra bu ön kamera mayesində bulanıqlıq azalmışsa, bütün bunlar, yəni müsbət dinamika olduğunu göstərirsə, biz təyin etdiyimiz müalicəni davam elətdiririk. Bakterial keratitlər üçün məqsədə uyğundur gücləndirilmiş göz damcılarının istifadəsi. Gücləndirilmiş göz damcıları nədir? Bunlar adi apteklərdə satılan dərmanlar deyil. Yəni apteklərdə olan göz damlaları subterapevtik təsir göstərdikləri halda gücləndirilmiş göz damcıları daha terapevtik konsentrasiya malikdirlər və stromal xoralara belə müsbət təsir göstərirlər. Bunların əlbəttə ki, özlərinin də dezavantajları var. Belə ki, gözdə qıcıqlanmanı artırarlar və onların hazırlanması və bir də əldə edilməsi bir qədər çətinliklər törədir. Və lakin yenə də əlimizdə olan, bu apteklərimizdə olan hazır göz damlalarından da, bəli, geniş spektrli damlalardan da istifadə edə bilərik. Kortikosteroid istəyərdim ki, bakterial keratitlərdə kortikosteroid haqqında danışasınız. Kortikosteroidlərin bakterial keratitlərdə istifadəsi bir qədər mübahisəlidir. Belə ki, kortikosteroidlər bu mikroorqanizmlərin bu keratitlərdə törətdikləri, ifraz elədikləri enzimlər tərəfindən gözdə xüsusi iltihabi reaksiya cavabı yaranır. Həmin o iltihabi reaksiyanı biraz azaltmaq üçün, iltihabı biraz azaltmaq üçün köməklik edər bu kortikosteroidlər. Lakin eyni zamanda da bəzi mikrobların, mikroorqanizmlərin əksinə inkişafı üçün inkişafını daha da sürətləndirər. Lakin aparılan araşdırmalar göstərmişdir ki, təyin etdiyimiz antibiotiklərin təsirini zəiflətməz və yaxud da dayandırmaz. Bir şey də qeyd etmək lazımdır ki, buynuz qişada, əgər bu xorada, xora sahəsində ərimə varsa və yaxud da incəlmə varsa, perforasiya, yəni gözün dəlik deşilməsinə gətirib çıxara bilər. Ona görə də kortikosteroidlərin təyin etməsini bir qədər hansı hallarda etmək lazımdır. Heç olmasa antibiotik təyin etdikdə, antibiotikə ilk cavab aldıqdan sonra bir qədər, yəni gözdə sakitləşmə varsa, dediyim kimi bayaq saydığım kriteriyalar, xoranın ölçüsü bir qədər kiçilibsə və müsbət dinamika görürsə, onda kortikosteroidləri istifadə etmək lazımdır. Lakin
lakin kortikosteroidları yazdıqda da xəstələri kontrol altında saxlamaq lazımdır. Yəni növbəti 24 saat müddətində xəstə kontrolda olmalıdır ki, həkim baxmalıdır. Əgər onun mənfi təsirini görərsə, onun kortikosteroidini dayandırmalıdır və yaxud da azaltmalıdır. Ən çox istifadə olunur prednizolon, atsitat və yaxud da fosfat. O da gündə 4 dəfə və yaxud da 2 dəfə damcı şəklində təyin edilir. Düzgün nəticəni, yəni keyfiyyəti, müalicənin keyfiyyəti həkim tərəfindən aparılan, həkim tərəfindən nizamlanan bir müalicədən asılıdır. Çünki biz verdiyimiz müalicənin belə nəticəsini xəstə gələndən sonra onun gözünü bir də müayinə edib, yaranın vəziyyəti nə vəziyyətdədir, yaxşılaşma varmı? Varsa, biz tərəf üçün, bizlər üçün deməli bu düzgün müalicədir. Azalma varsa, burada artıq köməkçi vasitəçilərə bizim ehtiyacımız olur. Eyni zamanda onu da qeyd edim ki, digər buynuz qişadan əlavə, bax burada görürsünüz, qüzehli qişada prosesiya cəlb oluna bilər, yəni uveit şəklində sinekiyalar əmələ gəlir, bitişmələr, bəli, büllurun ön kapsulu ilə bəbək kənarı bitişmişdir. Bu xəstənin müalicədən sonraki vəziyyətidir, yəni xəstə razı getmişdir, görməsi də bərpa olmuşdu, yəni müsbət dinamikamız müsbət idi. Qeyd edim ki, bakterial lakin keratitlərin çox vaxt etdiyimiz müalicəyə cavab verməyən halları da olur. Hətta laborator mikrobioloji müayinənin nəticəsi gəldikdən belə sonra belə verilən damlalara cavab vermir. Bu axırda, yəni belə hallarda penetrant keratoplastika cərrahi əməliyyatı məqsədə uyğun sayılır. Daha bir deməli keratitlərin daha bir ağır forması da fungal keratitlərdir, göbələk keratitləri. Onlar haqqında da biraz bəhs etmək istərdim. Çünki düzdür, əslində fungal keratitlər az hallarda rast gəlinsə də, bizim praktikamızda son vaxtlar çox fungal keratitlərlə rastlaşırıq. Səbəbini ilə nə əlaqələndirirsiniz? Bunun səbəbləri müxtəlifdir. Ən çox bu əkinçiliklə, bağbanlarda ola bilər, yəni tərəvəzlə, bitki ilə işləyən insanlarda həmin o tərəvəzlə, o bitki ilə aldığı travma nəticəsində epiteli qatı, buynuz qişanın ön qatı zədələnər və beləliklə göbələklər ona təsir edərək göbələk keratitinin əmələ gəlməsinə səbəb olar. Bu, deməli, bu göbələk keratitləri bozuntul ağ rəngdə bir şəkil. Bəli, xora kimi özünü göstərir. İlk burada hiperemiya o qədər də çox olmur. Lakin sonra getdikcə inkişaf etdikcə, xəstəlik inkişaf etdikcə xora ölçüsü böyüyər və xorada endotelə doğru orada deməli ərp şəkilli bir membran əmələ gələr. Bu eyni zamanda qüzehli bəbək nahiyəsində də iltihabi membran əmələ gələ bilər. Bu gördüyünüz şəkildə də bu xəstəmizdə də belə bir vəziyyət idi. Gördüyünüz kimi ön kamera mayesi də bulanıqdı, hipopion əmələ gəlmişdi. Burada vurğulayaqmı bu hipopion endoftalmitdən diferensiasiya edəndə hipopion daha sterildi. Yəni steril irin sayılır. Əlbəttə bu endoftalmitlə diferensiasiya etmək üçün biz yenə də həm gözün arxa deməli beskan müayinəsi aparılır və digər bakterial keratitdə qeyd etdiyim kimi buynuz qişadan yenə qaşıntı, konyuktivadan yaxma götürülür, xüsusi spatula vasitəsilə qaşınır və həmin o materialın alınan cavaba qədər və onu da qeyd edim ki, bu özü də bir müalicənin bir metodu kimi də istifadə olunur. Çünki bu qaşıdığımız həmin səthə dərman maddələri daha yaxşı tez təsir etmə qabiliyyətinə malik olur. Və bu da müsbət nəticələr əldə etməyimizə kömək edir. Boyalanma müayinə üsulunda, hətta bu keratitlərdə ona da vurguluyun. Epitel qatının boyaması üçün bəli fluoresin boyası ilə, bengal roz boyası ilə boyanmaq mümkündür. Və o boyadıqda epitel qatında olan defekt rənglənir və bu da bəli epitel qatının defektini bizə göstərir.
Bu xəstənin müalicədən sonrakı vəziyyətidir. Bu xəstəmiz hələ də müalicə alır, hələ müalicəsi bitməyibdir, onu da qeyd edim. Fungal keratitlərin... Yaşı necədir? İkinci gözün vəziyyəti necədir? İkinci gözün vəziyyəti yaxşıdır. Deməli, bu bayaq söhbətdən yayındıq. Yoluxma ehtimalı varmı? Yoluxmamaq üçün nə edirik? Bu xəstəlik uzun müddətli kortikosteroidlər qəbul edən xəstələrdə, immun sistemi aşağı olan xəstələrdə və həm topikal, həm də sistemik kortikosteroidlər qəbul edən xəstələrdə bu göbələ keratitlərinin inkişafı tezləşər, inkişafına şərait yaratmış olar. Yəni, həm o travma öz yerində və eyni zamanda da bax, belə kosteroidlərinə müalicənin də nəticəsi kimi də inkişaf edə bilər. Bu xəstəliyin müalicəsi də, deməli, müalicəsində ən çox istifadə olunur. Natamitsin suspensiyaları göbələyin müxtəlif növlərinə təsir edər. Əgər biraz zəif qalarsa, yəni nəticələrimiz yaxşı olmazsa, amfotericin B gücləndirilmiş damcılardan istifadə edərik. Əgər amfotericin və natamitsinin də zəif olduğu hallarda isə varikanazol gücləndirilmiş damcıları köməyimizə çatır. Daxilə də eyni zamanda oral olaraq da ketokanazol tabletləri istifadə edirik. Preparatları, bəli, varikanazol eyni zamanda bəli 400 mg-dan istifadə etmək mümkündür. Gündə 2 dəfə. Bəzi hallarda hətta amfotericinin adlarını çəkmədən. Okey. Deməli, bəzi hallarda isə dediyim kimi hətta sistemik də intravitreal halda da bu göbələk əleyhinə dərmanları bəli istifadə edirik və nəticələr qənaətbəxş olur. Lakin yenə dediyim kimi bəzi hallarda isə xəstəlik inkişaf edər, çox sürətlə inkişaf edərək hətta gözün arxa qatlarına belə keçə bilər və bu belə hallarda yenə çıxış yolu kertoplastika cərrahi əməliyyatıdır. Bəzi hallarda isə bizdə bioloji örtüklə örtülməsi cərrahi əməliyyatı da aparılır. Daha qirpitik keratitlərdə xüsusilə nəyə şikayət edirlər xəstələr? Yəni, necə? Qirpitik keratitlərdə ən çox nəyə şikayət edirlər xəstələr? Görməyin itliyindən əlavə güclü ağrılar. Qirpitik keratitlərdə ən çox istifadə... Siz göbələk keratitindən soruşurdunuz. Hə, göbələk keratitində də xəstədə ağrı, əsas ağrı olur, şiddətli ağrı olur. Deməli, və görmənin zəifləməsi və yenə də bakterial keratitlərdə olduğu kimi hiperemiyanın olması. Bu üç şikayət əsas şikayətlərdir. Görmə getdikcə, əgər xəstəlik irəlilədikcə görməsi azalır. Əgər müalicəyə tabi olan keyslərdə isə görmənin get-gedə artması müşahidə edilir. Daha bir ağır patologiya keratitlərin içərisində ən çox akantamyoba keratiti haqqında danışmaq istəyərdim. Akantamyoba keratiti, deməli bu akantamyoba adından da göründüyü kimi bunun törədicisi akantamyobadır. O, deməli, şirin su hövzələrində, duzlu suda, torpaqda yaşayan bir mikroorqanizmdir. Sərbəst, tək hüceyrəli bir mikroorqanizmdir və ən çox 70% hallarda akantamyob keratitinin əmələ gəlmə səbəbi kontakt linza istifadəçilərində ən çox statistikaya görə rast gəlinir. Bu da bayaq qeyd etdiyim kimi gözdə deməli linza olarkən üzmə və yaxud da duş alma və yaxud da ümumiyyətlə, əgər kontakt linza gözdə varsa, su ilə təmasda olmamalıdır. Çünki su ilə təmasda olanda suda olan həmin o şirin suda olan akantamyoba linzanın arasında deməli gözə epitelin zədələyər və akantamyoba keratitinin əmələ gəlməsinə səbəb olar. Hətta mən burada əlavə eləyərdim. Hovuzdan, duşdan əlavə əl üz yumaq belə adi krantdan gözümüzdə linza ola-ola o suyla əl-üz yumaq belə olmaz. Bəzən hansısa bir xəstə götürür, xəstə deməyək, hansısa bir kontakt linza istifadəçisi bəli, götürür, kontakt linza suyu olmadıqda, məhlulu olmadıqda adi su və ya butulka suyundan istifadə edir, linzanı orada saxlayır və bu da bu özü də həmin linzanın səthində akantamyobanın inkişafına səbəb ola bilər. Ona görə də biz belə xəstələri, əgər
qaşıntıdan əlavə, hətta kontakt linzanın da laborator analizə vermək mümkündür. Çünki onun səthində daha akantamyoba formaları, sərbəst formalarını aşkar edə bilərik. Akantamyoba bu xəstəmdə deməli birinci hissə şəkildə görürsüz, öncə yazılan yazıda. Deməli xəstə istirahət zamanı xəstə özü deməli kontakt linza istifadəçisidir və hovuzda üzmüş, daha sonra gözündə deməli şiddətli ağrılar başlamışdır. Bu xəstəlik onu vurğulayım ki, başlananda çox yanıltıcı bir əvvəl-əvvəl sanki herpetik keratit kimi özünü göstərir. İlk əvvəl epitel qatında punktatlar şəklində göstərir. Daha sonra herpetik keratit kimi ağacvari dendrit şəkilli, deməli keratit kimi özünü göstərir. Və bu xəstə də deməli istirahət etdiyi yerdə həkimə müraciət etmişdir və həkim ona antivirus preparatlar təyin etmişdir. Növbəti gün artıq bu xəstəlik çox sürətli inkişaf edir. Və növbəti gün artıq xəstə vəziyyətin doğrudan da kontakt linzanı istifadə etməyə davam etmişdi. Xeyr, istifadəni dayandırmışdır və xəstə növbəti gün artıq vətənə qayıtmışdır. Bizə müraciət edəndə artıq bu şəkildə idi. Xəstənin gözünün vəziyyəti gördüyünüz kimi həm deməli ön kamera mayəsində hipopiyonu görürsüz, disk formasında, halqa formasında olan deməli xoranı görürsüz və epitel qatını biz qaşıntı götürdük. Mikrobioloji testlər aparıldı və eyni zamanda da xəstədə müalicə təyin etdik. Artıq müalicə altında bax belə xəstədə müsbət dinamikanı izlədik. Bu xəstələr dediyim kimi differensial diaqnostikada ən çox baxın bu herpetik dərmanların yazıldıqda belə, təyin olunduqda belə onların yetərsizliyi elə bu xəstəliyin özünün olduğunu bir daha sübut edir və eyni zamanda deməli halqa formasında olmalıdır. Yəni dediyim kimi bax bu ikinci şəkildə görürsüz, halqa formasındadır və akantamyoba eyni zamanda bizdə laborator analizdə də cavabda təsdiqləndi ki, orada akantamyoba deməli mikrobioloji müayinə nəticəsində akantamyoba aşkar edildi. Onu qeyd etdim ki, bu xəstəliyin müalicəsi 3 aydan 6 ay arasında davam edə bilər. Çünki nəyə görə? Çünki bunun sərbəst formalarına təyin etdiyimiz dərmanlar öldürücü təsir göstərər. Lakin bunların kis formalarına, hansı ki onlar yatmış formalar adlanırlar, onlar deməli daha dərin qatlarda, stromada yerləşərək uzun müddətlərlə orada qalma yəni qabiliyyətinə malikdirlər. Ən çox istifadə olunan dərmanlardan biguanidlər, diamidinlər, sonra göbələyə əleyhinə preparatlar eyni zamanda təyin edilir. Bəzi araşdırmalar göstərir ki, biguanidləri tək, məsələn, xlorgeksidin dərmanı, xlorgeksidin tərkibli damlalar, deməli, tək şəkildə monoterapiya kimi. Bəli, monoterapiya kimi. Lakin son aparılan araşdırmalar da göstərir ki, biguanidlərlə diamidinlərin birlikdə təyini daha effektivdir. Daha kislərə də öldürücü təsir göstərə bilər. Biz bu xəstədə elə qeyd etdiyim kimi biguanidlərlə diamidinləri bir yerdə, yəni kombinə olunmuş şəkildə təyin etmişdik. Xəstənin mən 2 ay kontrolda saxladım. Daha sonra kontrollara doğrusu gəlmədi. Lakin belə telefonla əlaqə saxlayırdıq, yəni vəziyyətinin yaxşı olduğunu deyirdi. Bu xəstəlik əgər inkişaf edərsə, daha çox irəliləyərsə, onda keratoplastika cərrahi əməliyyatı əlbəttə ki, o əməliyyata keçmədən izləyicilərimiz maraqlı məqama toxunublar. İzləyicilərimizin biri ola bilər ki, həkimdir. Qeyd edib ki, köbələk mənşəli keratitlərdə ağrı hall marker deyil, yəni göstərici bir şikayət deyil, bəzən ağrısız da keçir. Bu haqda bir siz öz fikrinizi bildirin. İlk əvvəl göbələ keratitində ağrı olur, lakin sonra, bəli, sonradan ağrı zəifləyir ağrı. Amma ilk əvvəl ağrı olur. Ağrı da qızartı da digər bakteriyal keratitlərə nisbətən bəli, az olur.
az olur. Az olur. Doğrudur. Razıyam həmin dinləyicinin dediyi sözlərlə. Ola bilər ki, elə göz həkimidir. Yəni belə bir qeyd edib təşəkkür edirəm ki, bizi izləyir və fikrini yazır. Bizə də çox xoşdur. Bir diskussiya alındı telekörpü kimi həkimlə. Bir də bir tamaşaçı yazıbdı, izləyici yazıb ki, gözümdə titat edirəm. Gözümdə kapilyar partlayıb, qızartı var. Nə edim? Cavab verin, zəhmət olmasın. Əgər kapilyar partlayıbsa, subkonyuktival yəqin ki, qansızma əmələ gəlibdir. Belə xəstələri əlbəttə müayinə etmək lazımdır. Göz təzyiqi, ümumi arterial təzyiq yox, həm də ölçülməlidir. Göz dibi müayinə olunmalıdır. Doktor, gələ bilmirsə, bizim bu pandemiya bağlı bəzən hər xəstədə yaxınlaşa bilmirsə, belə bir nə məsləhət verə bilərsiniz? Belə bir arterial təzyiqi normada saxlasın və müşahidə, o qan özünə bir müddətə sorular. Bəli, bərpa olmağa meyillidir. Bəli. Bərpa olmağa meyillidir. Azalmaz. Azalırsa, azalmırsa artıq müraciət etməyə lazımdır. Müraciət etmək vacibdir. Bəli, əgər təkrarlanarsa onda müraciət etməyə məqsəd uyğundur. Çünki göz dibini də kontrolda saxlamaq lazımdır belə hallarda. Bu, demək qeyd etdiyim kimi, əgər inkişaf edərsə, bu akantamyoba müalicəyə də cavab vermərsə, onda kirtoplastika cərrahi əməliyyatı əslində məqsədə uyğundur. Lakin onu da qeyd edim ki, aparılan kirtoplastika cərrahi əməliyyatlarından sonra belə, bildiyimiz ki, kirtoplastikadan sonra biz kortikosteroidlər təyin edirik. Bu steroidlərin təsirindən isə qatlarda qalan, o həmin nadir hallarda qalan əgər kistlər varsa, o kistlər aktivləşə bilər və təkrarlana bilər. Bu xəstəlik, yəni transplantatda da təkrar özünü biruzə verə bilər. Olmasın deyə nə edirik? Olmasın deyə, əgər müalicə ilə bir qədər sakitləşibsə göz, heç olmasa bir il gözləmək lazımdır. Bir il gözləmə müddətindən sonra artıq əgər xəstənin görməsini ciddi bulanıqlıq, qalan bulanıqlıq ciddi mane törədirsə, onda kirtoplastika cərrahi əməliyyatı olunmalıdır. Bu xəstəliyin proqnozu o qədər də yəni qənaət bəxş deyil ümumiyyətlə. Akantamyoba xəstəliyinin proqnozu ümumiyyətlə qənaət bəxş deyil. Lakin vaxtında aşkar olunarsa, vaxtında diaqnoz qoyularsa, yəni əsas bunun müalicənin müsbət nəticə verməsi, əsas diaqnozun vaxtında qoyulmasıdır və bu xəstəlik olmasın deyə elə yaxşı olar ki, izləyicilərə də müraciət edirəm ki, buyurun, xahiş edərdik sizdən məsləhətlərinizi əsirgəməyin. Kontakt linza istifadə qaydalarına düzgün riayət eləsinlər. Hansılarda olar, doktor? Siz də demiş yəni, olun. Gecə hər dəfə vurguluyuruq biz bunu. Bəli, bəli. Siz də demiş olun, zəhmət olmasın. Bayaq qeyd etdiyim kimi, bu gecə gündüz demək, kontakt linzalarını istifadə eləməsinlər. Yaxşı olar ki, günün bir hissəsində gündüz vaxt istifadə eləsinlər və yəni, su ilə təmasda olmasın kontakt linza. Məhlulunu hər dəfə, yəni hər istifadədən sonra kontakt linzanı yaxşı təmizlənsin və kontakt linza məhlulunda təmiz yəni dəyişdirməklə yeni suda lap vaxtı keçmiş ki, olan gündəlik linza olsun. Heç olsun. Düzdür, onu istifadə. Biraz hamı istifadə edə bilmir. Bəli, maddi cəhətdən. Ona görə də yəni bunları diqqətə alarlarsa yəni bu xəstəlikdə başlamaz və belə ağır nəticələrlə də nəticələnməz. Çünki çox vaxt da cavan adamlarda olur. Yəni kontakt linza istifadə. Əslində çox maraqlı keysdir, çünki akantamyob keratit elə günbəgün görünən bir patologiya deyil. Bəli, düzdür. Çox nadirən görülən. Amma torpaqda olduğuna görə torpaqla işləyəndə nəsə bir əkinçilərdə də ola bilər. Yəni o da əslində indi sezon sayılır, əkin biçin sezonu. Bəli, yəni, onlarda da yəni bu inkişaf edə bilər bu xəstəlik. Bir dənə də bir şey də qeyd edeyim ki, əgər epitel qatındadırsa, onu qaşıntı götürəndə biz onu mikrobioloji testlərdə göstərər. Amma artıq irəliləmişsə dərin qatlara, artıq epitelini götürsək belə bu görsənmir. Mikrobioloji müayinələrin cavabında bunu görmürük. Halbuki qatlarda var. Yəni onu
dərin qaşımaqla götürmək, bu da bir qədər risklidir. Ya da ki, dediyim kimi, kontakt linza qabından və yaxud da suyundan analiz edilərsə. Çünki müalicənin də bir növ məqsədi həm bu problemdən xilas olmaqdan da öncə anatomik bütövlüyünü saxlamaqdır. Bəli. Buyurunuz Gülşan. Daha bir günlük praktikamızda daha çox rast gəlinən keratitlərdən də herpetik keratitlərdir. Herpetik keratitlər, demək, herpes simplex deməli virus tərəfindən törədilir. Bu xəstələrin demək olar ki, deməli törədilir. Bu biraz ağır tövbidir. Daha yüngül forması, səthi bu epitelial formasıdır. Boyama haqqında informasiya verin ki, izləyicilərimiz anlasın bəli. Ki, bu niyə bu rəngdədir? Bu, deməli, epitel qatı ki, zədələnir. Biz ora fluoresein damlası tökdükdə zədələnmiş isə gördüyünüz kimi yaşıl rəngə boyanır. Və o həmin epitelial defekti biz bu boyayla rəngi özünə hopturub. Bəli, beləliklə, bax, gördüyünüz belə bir şəkil alınır. Deməli, epitelial herpetik keratitlər əsasən epitel qatında olur. Epitel qatında ağac şəklində, ağac budağı şəklində formalaşır və daha sonra isə onlar bir qədər böyüyərə biraz coğrafi forma alırlar. Bax, gördüyünüz bu şəkildəki kimi. Bu xəstəliyin müalicəsi, xəstələrin əsas şikayəti gözdə batma hissi olur. Deyir, doktor, gözümə nəsə elə bir düşübdür. Baxdıqda, fluoresein ilə boyadıqda belə bir şəkil alırıq. Və biraz qızartı olur gözdə, bir qədər qızartı və mərkəzi zonada yerləşərsə görmənin də zəifləməsini, əsas şikayətlər görmənin də zəifləməsindən olur. Deməli, bu xəstəliyin öz-özünə də keçib gedə bilər, amma antiviral deməli, dərmanların təyini məqsədə uyğundur. Deməli, antiviral yerli topikalda təyin edirik və daxilədə aciklavir, yerli olaraq da aciklavir 3%-li mərhəmi də yaxşı müsbət nəticələr verir. Bəzi araşdırmalar göstərmişdir ki, deməli, bu da bir qədər mübahisəlidir. Belə ki, bəzi araşdırmalar göstərir, aciklavirin təyini, oral təyin olunmasa belə xəstəlik sağalır. Lakin digər araşdırmalara görə isə aciklavirin təyin, oral şəkildə təyin olunması xəstəliyin yenidən təkrarlanmasının tezliyini azaldır. Bu, deməli, herpetik keratitlər, onu qeyd edim ki, hər dəfə üst-üstə, deməli, növbəti dəfə həmin yerə zədələnərsə və burada artıq üst-üstə əmələ gələn herpetik keratitlər və bu həmin yerdə çapıqlaşmanı daha qalın olur və görməyə daha ciddi fəsadlar verir. Ona görə də daha uzun, bəzi araşdırmalarda, çalışmalarda daha uzun müddətli aciklavirin deməli, oral qəbulu, istifadəsi məqsədə uyğundur. Digər bir forması da var, herpetik keratitlərin stromal formasıdır. Stromal formasında artıq daha dərin qatlarda daha bəli, dərin qatlar həm epiteli qatı zədələnir, həm də stromal qata qədər zədələnir. Bu gördüyünüz kimi bu soldakı şəkildə bu xəstə 2 ay ərzində bizdə müalicə almışdır və 2 aydan sonra müalicəsindən sonra artıq qənaətbəxş, yəni bir nəticə əldə eləmişdik. Bəli, yenə də görməsinə. Nəyə görə bu qədər ləng reaksiya verirdi müalicə? Xəstə əvvəlcədən müəyyən səbəblərdən xəstə steroidlər də qəbul etmişdi. İmmun sistemin zəiflətdiyinə görə və beləliklə bu xəstəlik daha da kəskinləşmiş və belə ləngitmişdi. Bəli, bu proses biraz da bəli, uzun gedişli olmuşdur. Ümumiyyətlə stromal keratitlərin gedişatı uzun gedişlidir. Bəzən endotel qatı da daha hətta zədələnərək burada presiptatlar əmələ gələ bilər. Yəni digər keratitlərdə olduğu kimi burada da gözün quzehli qişası prosesə cəlb oluna bilər. Bəzi hallarda hətta deməli ikincili qlakomanın əmələ gəlməsinə, göz daxili təzyiqin artmasına belə gətirib çıxara bilərlər. Xəstəliyin müalicəsi yenə də antiviral dərmanların təyinidir. Preparatların adını demədən sadəcə yəni aciklavir bəli tərkibli məlhəmlər və daha sonra
oral şəkildə, eyni halda valaciklavir təyini də məqsədə uyğundur, tərkibli deməli, oral tabletlər məqsədə uyğundur. Sadaladığınız bütün keyslərdə hamısı bir gözləmə olubdur. Bir müddətdən sonra obesi gözdə yaranma tezliyi olubmu? Yox, bir gözdədir. Sizin verəndə eyni gözləmə olur, doktor? Bəli, bəli. Ən çox eyni gözdə, resizif verəndə də həmin gözdə deməli, əməli gəlir. Hətta vurguladığınız kimi eyni lokal, eyni xoranın üstündə, eyni yerdə. Bəli, bəli. Bax, bu gördüyünüz kimi bu da həmin o deməli, xəstədə fluoresin boyası ilə boyanılmış və sonra müalicədən sonra gördüyünüz kimi artıq epitel qatın tamlığı bərpa olunduğuna görə burada artıq tərtəmiz fluoresinlə boyanmır. Stromal keratitlərdə deməli steroidlərin təyini steroidlə əgər epitel qatı boyanmırsa, steroidlərin təyini məqsədə uyğundur. Hətta həmin o keratik presipitatların sorulmasına, yaranın incəlməsinə, yəni yaranın daha tez deməli stromal xoranın tezliklə incəlməsinə köməkliyə edir. Bunlara deməli 6 dəfə gündə hər 2 saatdan bir deməli prednizolon damlaları damızdırmaq məqsədə uyğundur. Əgər yenə də digər keratitlərdə olduğu kimi yenə də əgər müalicə effektiv olmazsa və yaxud da ümumiyyətlə bunların müalicəsi uzun müddətlidir, amma müsbət nəticələr əldə edirik, lakin görməyə mane olarsa və əgər xəstədə bir əvvəllər zəif görmə hekayəsi varsa, onda keratoplastika cərrahi əməliyyatı oluna bilər xəstələr. Bizim öz praktikamızda uzun müddət sağalmayan xoralarda konyuktival greflə, deməli konyuktival örtüklə, bioloji örtük cərrahi əməliyyatı aparırıq. Və istifadə edirsiniz. Bəli, bəli, istifadə edirik və bu izah edin, zəhmət olmasa, nədən ibarətdir bu əməliyyat? Xəstənin öz ağlı qişanın sətini örtən, deməli konyuktivayla, deməli yaranın üzəri örtülür. Bəli, bu müvəqqəti bir müalicənin bir qoludur deyim belə. Qoruyucu üslu kimi. Hə, sanki yaranın üstünü örtür və o yaran onun altında yara özü deməli müalicə də əlbəttə ki, özü, davam edir. Bəli. Bəli, bu 2 həftə ərzində qalır bu konyuktival örtü. Daha başqa amnion örtüklərlə də deməli yaranın üzərinin örtülməsi də məqsədə. Amnion örtükləri nədən ibarətdir? Doktor biz izah edərsiniz. Amnion bu cifdən alınan, deməli amnion qatı ilə o xüsusi təmizlənmədən keçdikdən sonra o hazırlanır və deməli örtük kimi istifadə edir. Örtük kimi, bəli, həmin yaranın üstünü sanki bir qoruyucu örtük kimi örtülür və əlbəttə ki, yenə də damlaların topikal damcılar davam etdirməklə müalicəni yəni davam etdiririk biz. Bu amnion örtükləri hər növ keratitdə istifadə edə bilərikmi? Bəli, əgər konyuktiv öz bioloji örtük istifadə ediriksə, əlbəttə ki, amnion da perforasiya olma ehtimalı olan xoralara belə istifadə edə bilərik bəli. Nə qədər effektivdir, yəni çox da effektiv olmaya da bilər. Bir müddətdən sonra, yəni yenə də həmin orada olduğu kimi də yəni qala bilər, lakin müəyyən qədər yəni köməkli edir bizə xəstələrimizə. Bir də doktor, ümumi hansı əməliyyatların təsadı kimi də keratiti görürük? Burada pterigium əməliyyatlarında bəli, olur, müxtəlif katarakt əməliyyatında da bir deməzdim fəsadı kimi, amma bəli, mümkündür və bir çox cərrahi əməliyyatların fəsadı kimi bəli, bu keratitlər baş qaldıra bilər. Məsəl üçün, özünüz qeyd etdiyiniz kimi, pterigium cərrahi əməliyyatından sonra buynuz qişada bakterial keratit inkişaf edə bilər, hətta sklerit inkişaf edə bilər. Daha sonra bu eksimer lazer əməliyyatlarından sonra uzun müddətli ki, topikal steroidlərin təyini nəticəsində bir qədər həmin, deməli, əgər ikincili infeksiyada qoşularsa, bu xəstəliyin inkişafına səbəb ola bilər. Əlbəttə ki, həkim, əməliyyat olunan xəstələr həmişə həkim nəzarətindədirlər və
bu həkim kontrolü altında müəyyən damlalar təyin olunur. Vaxtında, yəni aşkar edildikdə belə vaxtında fəsadların qarşısı alınır. Ən çox zədələrdə bu yad cisimlər, yad cisim çıxarıldıqdan sonra da, yəni bu tikintidə işləyən insanlarda ən çox deməli yad cisim düşdükdə yad cisimi həkimə müraciət edirlər. Lakin həkim yad cismi xaric etdikdən sonra çox vaxt xəstələr təkrar müalicəni davam elətdirmirlər. Sanki onlar üçün əsas birinci problem yad cismi xaric olmasıdır. Yəni yad cisim xaric oldusa artıq yəni bununla iş bitmişdir kimi qəbul edirlər. Lakin müalicəni davam etdirmədikdə, baxın, ikinci infeksiyalar qoşularaq göbələk keratiti də əmələ gələ bilər, bakterial keratiti də əmələ gələ bilər. Mənim elə o həmin göstərdiyim keyslərdən, deməli, yad cisimdən sonra göbələk keratiti əmələ gəlmişdir. Vaxtında da müalicə olunmadıqda çox ağır fəsadlarla, baxın, hətta belə bir buynuz qırşağını gördüyünüz kimi absesi ilə belə burada artıq məncə bəli, gördüyünüz kimi buynuz qırşağını demək olar ki, bütün qatlarını əhatə etmişdir həmin irinli proses. Bərpa olunmaz bir patologiyadır artıq. Bəli, bu artıq bunun ancaq yolu ya deməli keratoplastika cərrahi əməliyyatı. Nə qədər effektiv olunacaq bilinmir. Və yaxud da ki, əgər indi də elə vəziyyətdir ki, bu karantin dövrü ilə bağlı heç keratoplastika cərrahi əməliyyatı da biraz aktual deyil. İcra etmək çox çətindir. Çünki transplantat bəli hal-hazırda material yoxdur. Bizdə də deməli göz bankı olmadığına görə bəli belə xəstələrdə ancaq ki, konyuktival örtük aparılmaqla müalicəni bu şəkildə davam edirik. Belə bir vəziyyətə çatmasınlar deyən iki kəlmə məsləhətləriniz necə olacaq pasiyentlərimizə, bizi izləyicilərə nə etsinlər ki, belə bir ağır fəsadla üzləşməsinlər? Əsas bu tikintidə işləyən insanlar üçün, yəni gözlükdən istifadə eləsinlər, yəni gözlüksüz işləməsinlər. Çünki gözlüksüz işləyəndə kiçik bir hissəcik toz şəklində əgər düşərsə, buynuz qırşağında baxın belə fəsadlara gətirib çıxara bilər. Doktor, canlıyıq deyən mütləq və mütləq hər yazıya, hər zəngə cavab verməliyik. Öncədən yazan xəstə belə bir müraciət edib ki, bir gözümdədir bu qansızma, o biri gözümə keçə bilərmi? Kəlimə bunda cavablandırın, zəhmət olmasa. Yəni, bu bir infeksiyon xəstəlik deyil ki, bir gözdən o biri gözə keçsin. Bu, sadəcə sizin bədəninizdə nəsə bir olan bir deməli, hala bayaq qeyd etdiyim kimi arterial təzyiqin qalxması ola bilər, müxtəlif səbəblərdən ola bilər. Kapilar partlamışdır. Yəni, o biri gözdə də ola bilər. O, amma bu gözdən o biri gözə keçmir. Sadəcə o gözdə də və hər dəfə xəstələrimizə vurguluyuruq ki, önündən siz gördüyünüz bir o qədər də qorxunç bir şey deyil. Əslində, bizi həkimləri arxada olan proses daha çox qorxudur. Əsasən, o qansızma bir ciddi patologi deyil. Sadəcə sizə bir mesajdır ki, öz arterial təzyiqinizi kontrolda saxlayın. Bəlkə ağırlıq, ağır bir iş görmüşsünüz və yaxud da gərgin bir iş və yaxud da əsəbləşmə, əsəb gərginliyi keçirmişsiniz. Bütün bunlar buna nəticələnibdir. Yəni, narahat olmağa dəyməz. Sadəcə bir dəfə kontrola gəlin. Bu qədər. Sevinç xanım, çox təşəkkür edirəm sizə. Çox maraqlı. Xəstələrinizlə bizə bölüşdünüz. Bu patologiyanı daha aydın izləyicilərimiz görsünlər, anlasınlar deyə. Sizə çox minnətdarıq bu informasiya verdiyinizə görə. Medical medianı izləyicilərini bizi izləməyə davam etməsini xahiş edərdim. Canlı yayın bağlanın. Bizim Medical Medianın səhifəsində sizin narahat edən sualları vurguluyun. Sizin narahat edən problem haqqında yazın, deyin. Bugün keratitlərə ayrılan zamanımız bitir. Sabah çox maraqlı bir mövzu olacaq. Cərrah Günray İbrahimzadənin və Kərim Müfrasim göz protez mütəxəssisi tərəfindən müalicəvi və kosmetik protezləşmə haqqında danışacaq. Bizi izləməyə davam etməyin. Sağolaşıram sizlə, sağ olun. Sağ olun. Təşəkkür edirəm sizə.